Hörmətli tamaşaçılar, bugün də ədəbi fikirlərin növbəti buraxılışına xoş gəldiniz. Əvvəlcə uca Allahın salamınla salamlayıram hamınızı. Bugünkü ədəbi fikirdən biz çox-çox uzaqlara Borçalı Oğuz Qarapapaq türklərinin ulu babalarımızın şifahi yar xalq yaradıcılığına, folklor yaradıcılığına səyahət eləyəcəyik. Borçalının Oğuz türkləri, Qarapapaq türkləri hələ çox qədim zamanlarda atının telindən saz düzəldib, sinəsinə basıb söz deyiblər. Nurani, pirani nənələrimiz bayatlar, laylalar, oxşamalar söyləyiblər. Hər bir xalqın şifahi xalq yaradıcılığı o xalqın uca tanrı tərəfindən təfəkkür ruzisidir. Uca tanrı hansı xalqa daha çox təfəkkür ruzisi bəxş eləyibsə də, o xalqın şifahi xalq yaradıcılığı da o qədər güclü olubdur. Şifahi xalq yaradıcılığı güclü olan xalqın yazılı ədəbiyyatı da güclü olubdur. Elə götürək Nizami Gəncəvinin yaradıcılığını. Nizami Gəncəvi heç bir şahın sarayına getmədi. O, öz xalqının içərisində yaşadı. Ulu Tanrının sarayında yaşadı. Və öz yaradıcılığında xalqın o hikmətamiz atalar sözlərindən istifadə elədi, nağıllarından istifadə elədi, dastanlardan istifadə elədi və bir növ Nizami Gəncəvi yaradıcılığı bizim şifahi xalq yaradıcılığının bədii təcəssümüdür. Ona görə də əbədi yaşar bir yaradıcılığa çevrildi. Allah rəhmət eləsin, Zəlimxan Yaqub həmişə deyərdi ki, sazı sinəmə basanda şeir dağ çayı kimi şaqqıldayıb gəlir. Xalq yaradıcılığı elə bir hikmətdir ki, elə bir dərin bir kökə bağlıdır ki, ondan istifadə edən yazıcılarımız, şairlərimiz həmişə əbədi yaşar bir yaradıcılığa malik olublar. Demək, Borçalı folklorunu həmişə folkloroşunas alimlərimiz tədqiq ediblər, Borçalı folklorunu maraq göstəriblər. Ona görə ki, öz orijinallığınla, özünə məxsusluğunla və heç bir yad elli təsirə məruz qalmamağından diqqəti cəlb edibdir. Folkloroşunas alimlərimiz akademik Feyzullah Qasımzadədən tutmuş Profesör Vaqif Vəliyev, Azad Nəbiyev, həm yerlimiz folkloroşunas alim Elxan Məmmətli, Mürsəl Həkimov və digərlər Borçalı folklorla həmişə maraqlanıblar, onu toplayıblar, nəşr elətdiriblər. O cümlədən bizim elimizin axsaqqalı, gözəl ziyalımız, yazıcımız Əli Abbas bugünkü studiyamızın qonağıdır və Borçalı folklorunu toplayıb, nəşr elətdiribdir. 4 cilddən ibarət Borçalı folkloru antologiyasını nəşr elətdiribdir. Borçalı 2 cilddən ibarət Borçalı mifologiyasını nəşr elətdiribdir. Bugün studiyamızın qonağıdır Əli müəllim və o da öz fikirlərini söyləyəcəkdir Borçalı folklorunun incəlikləri haqqında. Təşəkkür edirəm ki, məni studiyamıza dəvət elədiniz. Biz sizə təşəkkür edirik ki, gəldiniz. Bugün vaxt ayırdıq ona. Təşəkkür edirəm ki, mənə söz verdiniz. Aqillər deyir ki, hansı xalqın folkloru zəngindirsə, o xalqın mənəviyyatı da zəngindir. Hansı xalqın folkloru zəifdirsə, o xalqın mənəviyyatı da zəifdir. Bu folklor deyəndə elə xalqlar, bütün xalqların folkloru var, sayaq mənə. Albatta, xalq yaradıcılığı deyəndə. Amma Azərbaycan xalqının folkloru tamam başqa bir yöndə inkişaf edibdir. Tamam, və o cümlədən də Azərbaycan xalqının bir bölgəsi olan millət kimi, xalq kimi, əlbəttə ölkə kimi yox. Biz Gürcüstanın vətəndaşıyıq, Gürcüstan Borçalıda yaşayırıq. Bir millət bölgüsü kimi Borçalının da özünə məxsus folkloru. Bir folkloru var. Özü çox zəngin bir folkloru var. Sizi inandırıram ki, bu kitabları mən toplayanda bir cür sadaqlı, bir cür qara çöp, bir cür baş keçid, nə bilim, Gürcüstanın bütün bucaqlarını axtaranda, kəndlərində olan da ağsaqqallarla, ağbırçəklərindən söhbət eləyəndə Səyyad müəllim, sən inanırsan mı? O qədər xəzinəyə rast gəlirsən ki, adam belə qana dalıb uçmaq istəyir. İnandırıram sən, nə 4 cild? 4 cild onu sıxışdırmaq olmazdı. Nə qədər sıxlaşdırdıq, onu 4 cildə yəkdirdi. Amma mən gənclərə elə yeri gəlmişim, orada da müraciətim odur ki, axtarın bu folkloru, yığın bu folklorumuz məhv olmasın. Biz Azərbaycandan
milli devletimizden ayrı yaşayırıq, doğrudur. Gürcistan vətəndaşıyıq. Gürcistan bizim vətənimizdir. Və Gürcistanın ən gözəl, bərəkətli keçmişinə, adət-ənənəsinə, xalq xüsusiyyətlərinə bağlı olan bərəkətli, gözəl bir ölkə, gözəl bir günəşli bir ölkə olan, bir bölgə olan Borçalı folkloru qoy itib batmasın. Çünki bu İnşallah biz sevdirməliyik, gənclərimizə sevdirməliyik ki, onlar da toplasınlar, maraqlansınlar və sizin kimi gələcəkdə nəşr eləsinlər. Çünki aşıqlarımız da, bugünkü aşıqlarımızın özləri də dastan yaradırlar. O dastanlarda elə gözəl ustadnamələr, elə gözəl ustadnamələr var ki, o bizim gənclərimiz üçün, gələcək nəsil üçün böyük didaktikadır, yəni böyük pedagogik. Bəli, o toxunacaq əlbəttə. Mən sizə bir şey deyim. Demək, gənclərimizə üzümü tuturam mən, cavanlarımıza üzümü tuturam mən. Bizim folklorumuzun bununla cəmləşmir burada, çox az bir hissəsidir. 4 cild yox, orada 14 cild də yıxsan bunu. Mən Elxan Məmmədlərin söhbət eləyində bunu açdıq töhtük ortaya, düzdür, gedib oturub Bakıda, o orada işləyirdi, orada yaşayırdı, ana qayraq, o öz yerində. Amma bizim folklorumuz sözünə sil mənasında çox pərəkəndə haldadır. Onu yığmaq lazımdır, yığışdırmaq lazımdır. Və məndə 2 cild yenə yığılmış var. Amma özümüz də bilirik ki, bu saat dünya bazar iqtisadiyyatının keçdiyinə görə bunun o tərəfdən, maddi tərəfdən imkanımız yoxdur ki, biz onu yığışdıraq, təzdən 6 cilddə buraxaq. Mümkün deyil. Hökmən yani, nəşr etmək lazımdır. Sponsor tapmaq lazımdır. Bizə sponsor var lazımdır. Nəşr etmək lazımdır. Çünki bu folklor, şifahi xalq yaradıcılığı ulu babalarımızın, müdrik babalarımızın, nurani pirani nənələrimizin bizə nəsətnaməsidir. Yəni gənc nəsil bununla tərbiyə almalıdır. Necə ki, nənələrimiz vaxtı ilə bizə atalar sözlərini, tapmacaları, nağılları, dastanları necə sevdiriblərsə də, bugünkü nəsilə də biz sevdirməliyik. Yani. Bəli. Onlar bu mühitdə tərbiyə almalıdırlar. Yani. Bu kitabda hədislərimizdir, bayatlarımızdır. Özdə bilirsiniz, bayatlarımız, mövsüm bayatları var, toy bayatlarımız var. Bəli, müxtəlif mövzulara həsr olunmuş bayatlar var. Nənəm oxuyardı, oğlu getmişdi əskəriyə, daim gəlmirdi. Nənəm oxuyardı ki, dağlarda talam hanı, biçmədim lalam hanı, hamı qayıtdı, gəldi, bəs mənim balam hanı. Bir dünya döyümə bu. Bəli. Bax, bu 4 misrada, 7 hicallıq, 1 misrada bu qədər böyük mənanı kim verə bilər? Ancaq bizim nənələrimiz verə bilər. Bəli. Sonra biz burada, mənim burada toplamışam tapmacaları, zərb məsələləri, sonra burada oxşamaları, laylaları. Yəni ki, bu bir kitab olmağına baxma, içində 4 hissiyə bölünmüş. Özü də bunların hamısını biz verə bilməmişik. Çünki bu həcmdə kitabda bunun hamısını yerləşdirmək mümkün deyil. Əlbəttə, təşkil aşıqlarımızın dastanları yerləşər mi buraya? Yerləşir. O ki, dastanları keçdən qoydayım. Borçalıda 16 dastan var. Onun 8-i sırf Borçalıda yaranıbdır. Borçalı dastanlarının şahı hesab olunan, ümumiyyət Azərbaycan xalqının dastanlarının içərisində məhəbbət dastanlarının şahı hesab olunan Aşıq Qərib Bostadda yaranıbdır, Borçalıda yaranıbdır. Sonra bizim qəhrəmanlıq dastanımız var burada, Mehrəli bəy dastanı. Hı. Bütün dünya məşhurdur Mehrəli bəy dastanı. Hı. Onun buradan başlayıb Yəməndə qəbrinə qədər mən onu izləmişəm və burada o dastan haqqında gözəl sözlər, gözəl xüsusiyyətə ümumiyyətlə başdan ayağa vermişik. Məhəbbət dastanlarımızdan Ayvaz Lətrə dastanı gedir orada. Sonra məhəbbət dastanlarımızdan Varqa və Gülşə gedir. Varqa və Gülşanın son variantını deyim sənə ki, Azərbaycan tədqiqatçıları onu belə tapdılar ki, onların ikisinin də qəbri Soğanlıq kəndinin qəbristanlığındadır. Yəni gör bizim hara gedir? 14-cü əsrdə Varqa və Gülşə dastanının qəbri ki, Soğanlıqda tapılıb. Demək bizim tariximiz gedir həm də. Çox qədimlərə gedir. Bəli, gedib çıxır ora. Ulu babalarımız atının telindən saz düzəldib, sinəsinə basıb, söz deyəndə telli saz oradan yaranıb. Nəyə görə telli saz deyirik biz? Çünki ilk dəfə babalarımız, o müdrik babalarımız atın telindən saz düzəldiblər. Ona görə sazın adı telli sazdır. Yəni, aşıq yaradıcılığı Borçalı folklorunun əsas aparıcı qüvvəsi olubdur. Bəli, o, sizin sözə qüvvəti onu da deyim ki, bu aşıqlarımız, bizim ozanlarımız folklorumuzu yaradıblar. Yaradandan sonra da onu xalqa toplum şəkildə həmiş olur, çox görüşürlər toyda, xeyir işdə, nişanında filan da orada
bunu halktan götürüblər, həm də bunu halka çatdırıblar. Məsələn, götürək elə Aşıq Kamandarı, Aşıq Qərib dastanını halktan aldı və onu yeni bir formada, özünə məxsus bir formada, yaradıcı bir formada yenidən öz sazından, sözündən, ləhcəsindən, danışığından xalqa qaytardı. Bax, böyüklük budur. Aşıq Hüseyin Sarası, Yanı Kərəmi çalanda. Dastan yaradıcılığında da, dastan... Əsli və Kərəmin xalqdan aldı, öz danışıq üsluna uyğun onu yenidən xalqa qaytardı. Bax, bizim aşıqlarımızın ən böyük xüsusiyyəti, ən böyük vəzifəsi və bizim bizə bağlıqları odur ki, onlar onu yaşadır. Ona görə bir gün də aşıq yaradıcılığını inkişaf elətdirmək lazımdır, aşıq yaradıcılığına qayğı göstərmək lazımdır. Və mən çox sevindim ki, bizim bax burada mərkəzdə, Marneoli'da Aşıqlar Birliyinin ofisi açılıbdır. Bu günlərdə açdı onu bəli. Bəli, ümid varam ki, aşıqlarımız oraya toplanacaqlar, aşıq yaradıcılığını burada yenə də inkişaf elətdirəcəklər. Çünki əsas aşıqlardır bu, bəyək dediyiniz kimi dastanları yaradırlar, həm də xalqa çatdırırlar, yəni bu mənada. Birinci isə əl olardı. Bir də yeri gəlmişkən təşəkkür edirəm Azərə ki, bu studiyanı açıbdır, biz buradan öz fikirlərimizi deyə bilirik. Sənə bir söz deyim. O ayın, hər ayın 15-də Aşıqlar Birliyinin ofisi açıldı. Yəni ki, orada bizim yığıncağımız, bütün maraqlananlar, sazımıza, sözümüza, folklorumuza hörmət eləyən, qiymət verən hər bir ziyalımız buyurub gələ bilər. Əsas gənclərə təbliğ eləmək lazımdır, gənclər maraqlansınlar. Çünki son zamanlar gənclər demək olar ki, saza, sözə o qədər maraq göstərmirlər. Ona görə bax, bunu biz elə aparmalıyıq ki, həm öz köklərinə bağlansınlar, aşıq yaradıcılığına meyillər olsun, sazı sevsinlər, sözü sevsinlər. Çünki bayaq dedim, folklor bizim ulu babalarımızın, o nurani pirənlərimizin bizə nəsihətnaməsidir. Yəni bu nəsihətnamədən uzaq düşmək olmaz. Bugünkü gəncləri də məhz o mühitdə tərbiyə eləmək lazımdır. Mən bu biraz qabaq, neçə il qabaq, bu hələ bağlamamış diyorlar. Naxçıvanda bir tədbirdə oldum. Naxçıvanda mənə söz verdilər, iki kəlmə danışdım. Oturan vaxtı bir kişi dedi ki, mənim öləməyin yaşlı bir adam. Dedi ki, qardaş, bir dayan. Mən də dayandım. Dedi ki, sənin danışığın, sözün, ləhcən mənə çox doğuma gəlir. Sən hansı bölgədənsən? Dedim ki, mən Borçaldanam. Borçaldanam deyəndə, ooo, dedi, bəs sənin sazın hanım? Gör, Borçalını sazla nə qədər möhkəm bağlılığı var ki, o adam mənə dedi ki, rəs sən Borçalıdasın, bəs sən niyə sazın yoxdur? Bəli, sazla tanınıb, yəni bizim bu yaşadığımız məkan sazla tanınıb. Kamandar kitabında, Kamandara ait olan hissəsində yazmışam ki, gələcəkdə Borçalının himi saz üstündə qurulacaq inşallah. Bizim yani elə qurulub deyəm. Aşıqlarımız olubdu. O ki, aşıqlardan söz üçün onların adını çəkin, sonra sən başlayarsan. Bax, Aşıq Sadıqdır, Xındı Məmməddir, Aşıq Kamandardır, Aşıq Əmirahdır, Aşıq Hüseyin Sarasıdır, Məhəmməd Sadaqlıdır, Nürəddin Qasımlıdır. Sadalamaqla qutarmaq olur. Qaçağanlı Göycədir. Və aşıqvari şairlərimiz olubdu ki, onlar aşıqlara məxsus olaraq sözlər yazıblar. Şair Ağacan, Təhləli Novruz, şair Nəbi Fahralı olan Əli Fahralı o stilə yazıbdır. Əli Səngərli, bunlar hamısı aşıq üstündə yazan şairlər. Yəni, Borçal folklorunun əsas məziyyətlərindən biri də, özünün məhsullarından biri də onun heç bir yad elli təsirə məruz qalmamasıdır və eyni zamanda qoşma üstündə yazılan dastanlarımız, ustadnamələrimiz. Sonra orada mənə həmən adam bir də dedi ki, siz də elə bir yerdə yaşayırsınız ki, yəqin asimilyasiya uğruyursunuz. Mən dayandım da, gedirdim, dayandım. Bu qədər dərin kökə bağlı olan xalq, bu qədər dərin hikmətə bağlı olan xalq, asimilyasiya ola bilməz. Bəli, dedim ki, qardaşım, mən bilmirəm sən kimsən, sən də bilmirsən, mən ilə burada təqdim edin, əyək üstə tanıdın, mən sənə bir şey deyim. Borçalılar nəinki asimilyasiya getmədilər, onlar Borçalıda, Gürcistanda bir aşıq məktəbi yaratdılar, bir folklor məktəbi yaratdılar və dinimiz, adət-ənəmiz, xalqımızın milli xüsusiyyətləri bəlkə də dedim, bizdə olan qədər sizdə yoxdur. Yox, bilirsən, buna səbəb olan bizim öyə bağlılığımız var. Bir incəlik də var.
həmişə Gürcüstan dövlətinin rəhbərləri birinci kəlmələri bu olub ki, Borsalda yaşayan azərbaycanlılar birinci növbədə öz milli mənəvi dəyərlərini qoruyub saxlamalıdırlar. Öz milli dillərini qoruyub saxlamalıdırlar. Ondan sonra başqa dillər öyrənməlidirlər. Yəni, Gürcüstan dövləti tolerant bir ölkə olaraq bizə bu şəraiti yaradıbdır. Ona görə biz bir gün Aşıqlar Birliyi yaradırıq, ofis açırıq. Ona görə bizim belə öz ana dilimizdə studiyalarımız var. Yəni bunun dini hamısına, mərkəzimiz bəli, var. Mühit. Bəli, bəli. O tolerantlıq mühiti ki var, o bizə şans verir. Sadəcə olaraq özümüzdə biraz aktivlik lazımdır. Doğrudur, hərəkət lazımdır. Aktivlik lazımdır, hərəkət lazımdır. Gürcüstan dövləti müsəlman dininə qoyduğu qiyməti heç biri də qoymurlar. Onu mən bir dəfə Ramazan bayramında çıxışımda da qeyd elədim ki, Böyük Çin dövlətində Ramazan ayında oruç tutmağı qadağan edirlər. Amma Gürcüstanda oruç tutanlara iftar süfrələri açılır. Doğru. Yəni tolerant səviyyəsində. Bəli, dövlət səviyyəsində. Yəni bu tolerantlıq var. Bu bizim hər tərəfli şəkildə inkişaf eləməyimizə şərait, mühit var. Sadəcə olaraq özümüz biraz aktiv olmalıyıq. Məsələn, tutaq ki, Kərkükdə deyirlər ki, bayatların birinci misrası həmişə əyisi olur orada. Yarımçı olur. Deyir ki, dağıdanlar, yıxıb dağıdanlar, ovçu maral vurmasa, qayıdıb dağıdanlar. Görürsən, bax, bu Kərkükdə də belədir, Borçalıda da belədir. Belə mi eylər? İçilməz belə mi eylər? Sevən yar sevənini sonunda belə mi eylər? Yəni, bax, bu cür Borçalı bayatların orijinallığı, özünə məxsusluğu var. Və folkloroşunası alimlərimiz bunu müqayisə eləyəndə görürlər ki, Kərkükdə yaşayan Oğuzların da, tutaq ki, İranda yaşayan Oğuzların da, Borçalıda yaşayan Oğuzların da, dünyanın harasında olsun, onların folklorunun bir oxşarlığı, özünə məxsusluğu var. İndi siz bu folkloroşunası alim kimi daha dərindən məşğul olubsunuz və Borçalı folklorunun özünə məxsusluğundan da Xahiş edirəm, bir neçə kəlmə tamaşaçılarımıza məlumat verəsiniz. Ümumiyyətlə, folklor bir xalqa məxsusdur da bəyat edir. Hər bir xalqın özünün folkloru. Hər bir xalqın özünün folkloru var. Ancaq Azərbaycan xalqının folklorunun zənginliyi, gözəlliyi, özünə məxsusluğu oradadır ki, məsələn, onların dərkəsində Borçalı, dediniz Borçalı, bayatlarının folklorunun məxsusluğu oradadır ki, bizim bütün bayatlarımızda, bütün dastanlarımızda, Elə mifologiyanı da gətirib buraya çıxardacağım mən. Dəli. Hamısının özünün bir nöqtəsi var, bir vətəni var, bir yeri var, adı var. Dəli. Bizim folklorumuzun, bayatlarımızın, dastanlarımızın, nağıllarımızın və mifologiyamızın ünvanı harada olursa olsun, bizə kəlmə ilə ağzını açan kimi deyir Borçalıdır. O bir nəfər çıxış elədi, dedi ki, televizyon çox xoşuma gəldi, dedi ki, Borçalı aşıqları, mən üzümü çövürməyim, 5 nəfəsə aşıq düzülsün. Birinci dəfə taziyanəni sünlərə vuranda, mən o vurmağından deyərəm ki, Borçalı hasıdır. Çünki orijinallıq var. Burada bir orijinallıq var. Burada bir çərdən gəlmə var. Ləhcə var, ləhcə. Həm bəyək dediyin suala cavabı orada verirəm ki, demək, Borçalı folklorunun məxsusluğu oradadır ki, bizimkilərin hamısı ünvana bağlıdır, məkana bağlıdır. Öz adına bağlıdır. Yəni ki, biz bayatı deyəndə, nənələrimiz, babalarımız bayatı deyəndə bizim Borçalı bayatında bir həzinlik var. Bir intizar var. Bir intizar var, bir həzinlik var. Bir dərd var, bir ələm var. Bax, ona görə də bizim, nədir bu dərd ələm? Şah İsmail Xətai buradan Səkinə adlı bir qızı aparır gedir, Borçalı xanımını, qızını. Orada elə hey oxuyarmış, hey oxuyarmış Borçalı həsrətindən. Bu gəlir deyir ki, əşi, sənə bağ deyirsən, bağ yaradıram, dağ deyirsən, dağı yaradıram. Bu qədər mülk, bu qədər var, dövlət, hamısını sənə vermişəm. Çində bülbüllər, deyir, mənim Ehram çayımın sahilində oxuyan o ana dil quşu nəğməsini mən burada işitmirəm. Bax, bu Borçalı... Yəni, vətənə bağlılıq var. Borçalı bayatlarının, Borçalı hüzünlüyü buradadır. Ünvana çatmağı buradadır. Onun bir nöqtəsi var, o nöqtəyə çatmağı buradadır.
biz keçe mifologiyamızda da mifologiya yani, nedir? Azerbaycan mifologiyasının bir kolu olarak Borçalı mifologiyasında ne kim orijinallık var mısın? Ben size bir şey diyeyim. Ümumiyetle ben dünyada Türk mifologiyasını iki ciltte bırakan Behiyeddin Ögel var. Evet. Kitapların ikisini de iki ciltte bana dünyada hediye edildi. Onun tutul vergesini kaldırında yazır ki, ümumiyetle mifologiya nedir? Mifologiya demek bir halkın esatirdir yani esatir. Kahramanların adını hakkında halkın içerisinde danışıklar, dastanlar, söhbetler, sözler, bayatılar var ama tarihte faktik olarak hiç ne yoktu. Bu elime meşhur olan elime mifologiya deyilir. Hmm. Demek özleri hakkında tarihte hiçbir kaydiyet yoktu ama halk içerisinde onun gibi mesela Tepegöz hakkında. Halk bir mif yaradırdı. Bəli, Tepegöz hakkında, Tepegöz'ün nağılı. Elbars'ın nağılı. Elbars'ta bugün Elburs deyirik. Elburs'taki Elbars'tı. O Türk oğludur. O da Borçalı'dandı. Elbars'tı. Onunla ben Babakar'ın görüşü var. O ikincisi okuyanda göreceksen orada. Kitabı sana vermişim Babakar kitabını. Babakar'ı da ayrıca bırakmışım ben. Orada Elbars'ın onun görüşü var. David Karaca Kilisesi'nin yaradan orada davetine Babakar'ın görüşü var. Elbars Suriye, Zad'a giden de Şerga, dini ziyarete giden de Borçalı'dan geçermiş onun yolu ve Elbars'ın da Zad'ın da görüşermiş, Elbars'ı derim ha, Babakar'la da görüşermiş, David Karaca'yla da görüşermiş. Bir de David Karaca o özünle aparıp oradan da geri kalıp yine gelip. 6. asırda bu. Demek bu sohbetler bize onu esas verir ki, Borçalı da yaşayan Türkler 6. asırda onların edebiyatı olur, medeniyeti olur. Mesela Tepegöz'ün dövüşü, Tepegöz'ün dövüşü, Elbars'la dövüşü olur Tepegöz'ün. Elbars ona galip geldi. Nece galip geldi? Bunu ben vermişim kitapta. Ama bunlar bizim hem de tarihimizdi, medeniyetimizdi, geçmişimizdi. Bugün onu biz birce birce, söz söz, kelime kelime, bayatılarımızdan, nağıllarımızdan, dastanlarımızdan ve aynı zamanda Falugiyamızın söylediği hadislerden çıkardırır. Ehremçay efsanesi. En güzel efsanelerden biridir. Babakar'ın öz Babakar efsanesi. Sen ben xahiş eləyirdim. Tüm bunlar halkın yaracılığıdır yani. Bəli, halkın halkdan gəlibdir. Burada heç eşk olsun o halka ki onun belə yaracılığı var. Eşk olsun. En büyük şey odur ki bunu yarada bilibdir. Mifologiya ümumiyyətlə her bir halkın heç bir halkın mifologiyası bizimki kadar qadim deyil. Ama ben Bakıda da bunu akademiyada təsdiq elədim ki Borçalı mifologiyası, Azerbaycan mifologiyasından da qadimdir. Çünkü o Elbars'ın, Tepegöz'ün, Babakar'ın, David Karaca'nın ki hakkında gelen o mifolojik destanları burada vermişim. Hemen onlar təsdiq edilir ki onda hiç belki de var idi. Hemen onu yüze çıkardan yok idi. Borçalı mifologiyası, ben yine deyirəm, Azerbaycan'da bize ders deyenler, sənəmə de ders deyip büyük adamlar var, həm də rastlan tutmuş kimə qədər. Profesör Miral Seyidov çok məşğul olubdur. Mən bunları deyəndə, Miral Seyidov mənə bəs deyim, mən bunları deyəndə onlar ayağa qalxırdılar. Ki, əli sən bunları harında bulacaq, mən tələbiydim de onu. Deyirdim ki, gələcəkdə mən sizə göstərəcəm, amma göstərə bilmədim. Mən yenə deyirəm, bizim folklorumuzda, dastanlarımızda, mifologiyamızda, sözün əsl mənasında, nəinki başka bir mifologiyanın, folklorun, xalqın təsir nəticəsində məhv oldu. Əksinə daha da pərveriş tapdı, daha da. Məsələn, götürək şeyi, David Karaca Kilisəsinin Müqəddəs David mifologiyası var, mən burada vermişəm. Müqəddəs Davidi 6-cı əsrdə gürcülərə gəlirlər, gürcülər onu qəbul eləmir. Həmən borçalılar qəbul eləyir. Borçalılar getirir burada Karaca Kilisəsi var. Mübahisəli Azərbaycanla Gürcistan mübahisəli. Arazi verirlər ki orada onun, yaratsın o kilisəni. Mən onu tarixi faktlarla vermişəm ki onun doğrudur. David Karaca adınadır. Ama onun ilk taşını Babakar koyur. Orada elmi şeyler var, simkalar var. Onu açanda internete girip tapanda adam dehşete gelir ki biz hara gidip çıkırıq. Bunu bunlar bəzi alimin efir meselesidir. Onu görürsünler ki onun beyan başlayan şeyler var. Ama ben zat var idi, nedir? Medeniyet Naziri, bundan qabaq ki
Bak ona verdim hemen o kitabı. Verdim dedim ki siz gücülerle gidip çene dövmeyin. Burada ne var? Tarihi koyun kabaklarına. Bu tarihi tarih yazıptı, tarih hiç kimse uydurmuyordu. Gidin şeye, Miskit'te onların kilisesi var, kadim kilisesi. O kilisenin simkasına girin, orada her şey aydınlar. David Karaca Kilisesi'nin esasını doğru da erazi bakımından Gürcülerin olurdu. Ama simka zaten tarihinin esasını, ilk taşını Babeker koyuyordu. Ben onu tesdik etmişim. Hürmetli tamaşaçılar, Korçalı Oğuz Qarabağ Türklerinin şifahi halk yaracılığı hakkında, onun folkloru hakkında etrafı söhbət elədik. Ve bu kısa müddette elbette onu başa çatdırmaq olmaz. Ancak Borçalı folklorunu bugün hakikaten de neşrini devam etdirmek lazımdır. Çünkü elim elim qeyd elədiyi kimi toplanıp yığılıbdır. Sadece olarak neşr etmek lazımdır. Ve genç nesli bu mühitte öz kökünün üstünde tərbiyə eləmək lazımdır. Atalar sözlərlə, tapmacalarla, nağıllarımızla, dastanlarımızla, dastanlardakı üstadnamələrimizlə gənc nəslimizi tərbiyə eləməliyik ki, onlar öz köklərinə bağlı olsunlar. Əli müəllim, siz də öz son sözünüzü deyin Borçalı folkloru haqqında, onun təbliği haqqında gənc nəslə necə çatdırmaq lazımdır? Mən onu deyə bilərəm ki, Borçalı folkloru dibi görünməyən bir dəryadır. Maşallah. Bu deryanı yığıb yığışdırmaq lazımdır. Maşallah. Yəni mən deyirəm ki, gənclərimiz, geridən gələn cavanlarımız ki var, onlar bununla maraqlansınlar. Aşıqlarımız doğrudur. Son vaxtı bizim gənc aşıqlarımız da meydana gəlibdi. Məktəblər açıldı. Bu bizim folklorumuza köməkdir. Allah kömək olsun ona dəstək duranlara. Amma gənclərimizə məsləhətim budur ki, bizim bu deryamızı, bu mənəvi zənginliyimizi itməyə qoymasınlar. Qoruyub saxlasınlar. Ortaya çıxarsınlar. Mən imkanım daxilində, öz imkanım daxilində 4 cilt, 2-6 ciltdən çox böyük görürsünüz yəni. Çap etmişəm. Amma Azərbaycan İlmi Akademiyasında folklor institutu var da orada. Ədəbiyyat institutunun folklor şöbəsi var. Orada Borçalı folkloruna yuxarıdan baxanlar var. Mən xahiş edirəm oradan ki, onlar bilsinlər ki, Azərbaycan folklorunun ləngəri Borçalı folklorudur. Yəni İlxan Məmmədli eloğlumuz folklorşuna salim oradadır. Oradadır. Ümidvaram ki, elə bir baxış olmaz yəni Borçalı folklorunun. Mən niyə deyirəm onu? Bu saat Borçalı folklorunu 12 cilddə bıraxırlar. Azərbaycan folkloru antologiyasını 12 cilddə bıraxırlar. Akademiya hazır deyil, 4-5-ni bıraxıblar. Mən onları vərəqləyəndə görürəm ki, elə internetdə də, kitabda da görürəm ki, onlar çox üzdən gedirlər. İnanırsınız mı? Göyçe folkloru ilə çəkinmək mən demirəm olmasın. Olsun. Amma bugün bu ölçü bizim əlimizdə deyil. Borçalı əlimizdədir. Borçalı ki əlimizdədir. Gəlin hələ bir əlimizdə olana qiymət verək. Biz bunu bıraxıb gedib etirdiyimiz göyçənin dalını düşmək lazım deyil. O, yəqin ki, mən dediyim budur. Yəqin ki o nəşr olunanda növbəti ciltlər nəşr olunanda Borçalı bir şeydir onların nəzərinə çatdırıram. Göyçədə bir aşıq alı ilə aşıq əvəzkər meydana çıxıb, tarixə düşüb. Yani bizdə 11 aşığımız, ustad aşığımız var. Onlardan ikisi ağ qaşıq. Daha çox, daha çox. Onlardan ikisi ağ qaşıqdır. Bax, buna görə Borçalı folkloruna yuxarıdan baxmaq cinayətdir. Borçalı folkloruna kömək lazımdır. Borçalı folklorunu nəşr eləmək, yığışdırmaq. Dədələrimiz, babalarımız bildiklərini, məsələn, elə kişilər bilirdim ki, o 10 dənə hədis danışırdı. Bir gün onların hamısı getdi. Gələcəkdə də bu olmayacaq. Ona görə əlbəttə, biz daha də, təşəkkür edirik. Biz də bu veriliş vasitəsilə Azərbaycan Elmlər Akademiyasından, folklor institutundan xahiş edirik ki, Borçalı folklorunu da o növbəti nəşrlərdə orada işıqlandırsınlar. Yəni Türk-Azərbaycan folklorunun bir qolu kimi Borçalı folkloru, xüsusilə də onun aşıq yaracılığı qolu daha dərindən işıqlandırılsın və bizim ustad aşıqlarımızın dastanları hamısı orada Səyyid mənim, işıqlandırırlar. Yani. İşıqlandırırlar. Çox güzel bir hərəkətdir. Amma Borçalı folklorunu olduğu şəkildə qəbul eləmirlər. Borçalı folkloru Azərbaycan folklorunun bir ləngəridir deyirəm. Bunun üzündən səhti keçmək cinayətdir. Yəni onu alimlərimiz işıqlandırmalıdır. Yəni alimlərimiz o ləngəri elmi səviyyədə göstərməlidirlər yəni. Mən tədqiqatçı alimlərimiz onu elmi səviyyəsini göstərməlidirlər. Bizim akademiklərin adlarını çəkmirəm.
sağdılar ikisi de. Onlarla mübahisem oldu ki Alıkhan Dastanı var. Alıkhan Dastanı Borsal'da yaranıp. Özde esas onun yaratıcı Ozan'ı kim olup hamısını ortaya koyuram. Ama onlar diyor ki Alıkhan Dastanı İran'da yaranıp gelmişti. İran'da yaranmıyor. Borsal'da yaranmıyor. Çünkü orada simkalar var. Orada merkezler var, yer var, diğer adlar var. Hamısı Borsal'da var. Bazen bir dastan müxtəlif bölgelerde yaranabilir yani. Elə hallar olur tarixdə. Ancaq herkesin öz yerini dəqiq bilmək lazımdır və əlavə edirəm və əlavə edirəm ki 19-cu əsr Azərbaycan ədəbiyyatının ərsəyə gəlməsi, yaranması o səviyyədə səviyyə tutması Borsal'da olubdu. Gəl sayaq bir-bir. Bütün 19-cu əsr Azərbaycanın ona da yuxarıdan baxırlar. Deyir, niyə gedib orada yararaq? Gelib burada yararaq da nə qayraq? Bunun bir günahı yoxdur. Biz nə edək ki? Biz nə edək? Bizim Əbdürrəhəm bəy də burada olub, Mirzə Cəlal da burada olub, Əziz Şərif də burada olub, Başqarov da burada olub, Tələxudov da burada olub, Həmidə xanım da burada olub. Bugün dağılmaq olmaq. O zaman Tiflis Qafqazın mədəni mərkəzi idi. Və ona görə Azərbaycanın da bütün ziyalıları, yazıları, şairləri hamısı Tiflisdə məskunlaşmışdılar və burada o yaradıcılıq yolunu keçmişdilər. O mənada düzsünüz, yəni o mühit, o mühit burada Azərbaycan ədəbiyyatının o mühiti məhz Tiflisdə olub, Tiflis ədəbi mərkəz olub yəni. O cəhətdən düzdür. Hər şeyi də təşəkkür edirəm. Birinci ona görə ki, belə bir gözəl, belə bir yaxşı, səviyyəli studiya yaradıbsınız. İkinci ona görə ki, siz bu studiyada gedən verişlərin içərisinə ədəbi fikirlər. Ədəbi fikirləri gətirdiniz, qoydunuz. Və bu ədəbi fikirlər sözün əsl mənasında çox ağır, ləngərli bir yükdür. Və gəlin, biz aparıcımız Sayad Xəlilova da studiyanın yiyəsi olan, sahibi olan, məsuliyyətini daşıyan Azər balamıza da, oğlumuza da arxa duraq, dəstək duraq. Bu studiyanın yaşanmasına kömək edirik. Çünki biz bu studiyanı nə qədər çox yaşatsaq, biz burada dərd sərlərimizi, ədəbiyyatımızı, ədəbiyyatının tarixini, mədəniyyətimizi, mətbuatımızı, keçmişimizi, folklorumuzu o qədər inkişaf etdirə biləcəyik. Başqa cür yolu yoxdur. Bunu belə eləmək lazımdır. Və üzümü tutub gən Azərbaycana deyirəm, üzümü tutub bütün iş adamlarına deyirəm, kömək əlini uzatsınlar. Bizə həm mənəvi kömək lazımdır, mənəvi kömək qədər də bizə maddi kömək lazımdır. Bu studiyanı yaşadaq və bu studiyanı əldən getməsin. Çünki bu studiyada biz çox iş görə bilərik. Çox sağ olun, təşəkkür edirik. Mən də, hörmətli tamaşaçılar, arzu edirəm ki, gənclərimiz bu işi davam elətdirsinlər, Borsal folklorunun toplanmasında, nəşr olunmasında fəal olsunlar. Eyni zamanda məktəblərdə, ailələrdə şifahi xalq yaradıcılığımız dərindən öyrənilsin və öyrədilsin gələcək nəsillər. Öz kökü üstündə inkişaf eləsinlər, öz ulu babalarına layiq şəkildə inkişaf eləsinlər, böyüsünlər. İnşallah. Folklor xalqın yaradıcılığı deməkdir, xalqın müdrikliyi deməkdir, onun təfəkkürünün ruzisi deməkdir. Ona görə onu yaşatmaq lazımdır, inkişaf elətdirmək lazımdır, qoruyub saxlamaq lazımdır. Bir daha təşəkkür edirəm.